adresimiz nömrəsinə həkim sözünü yazıb göndərin. Səhətinizin qayğısına qalın, çünki siz ailənizə lazımsınız. Bugün Alo 103 proqramının qonağı psixoloq Gülnarə Abuzərovadır. Mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli və təzə ailə quranlara dəstəkdir. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Hər vaxtınız xeyirli olsun, dəyərli dinləyicilərimiz və MAY Video TV-dən bizi izləyən izləyicilərimiz. Biz yenə başladıq. Bu deməkdir ki, bu bir saat ərzində də çox maraqlı mövzular ətrafında biz danışığımızı aparacaq. Diskusiyamız təbii ki, olduqca mükəmməl şəkildə olacaq. Çünki bugün bizim qonağımız artıq anonslarımızdan da eşitdiniz. 2017-ci ildə Number One mükafatına layiq görülmüş həkim psixoloq Gülnarə xanım Abuzərovadır və bir çox məsələləri bugün aydınlıq gətirəcək. Xüsusən də insanların məqsədinə çatmasından danışacaq. Gülnarə xanım, xoş gəlmişsiniz. Mikrofona yaxın zəhmət olmasa. Salam, çox sağ olun. Hamına təşəkkür edirəm, hamını da salamlayıram bugün. Biz hədəfimizə çatmaq üçün ümumiyyətlə nələri etməliyik? Nələrdən bəzən vaz keçibsə hədəfə çatmaq mümkündürmü? Vaz keçib daha sonra hədəfə çatmaq üçün. Bəli. Nəyisə fədakarlıq edib verməliyikmi sizcə? Ümumiyyətlə itirməsən heç nə əldə etmək olmaz. Bu bir diviz, bir lozunqdur. Amma razısınızmı özünüz bu fikirdə? Müəyyən qədər razıyam, tam şəkildə xeyir. Aydındır. Yaxşı, biz necə deyə bilərik ki, ümumiyyətlə, məqsədə çatmaq üçün nələri keçməliyik, hansı fədakarlıqlar eləməliyik və yaxud da ki, o məqsədə doğru düzgün şəkildə necə çata bilərik? İnsan ola bilər ki, iki insandır. Biri məqsədinə əziyyətli, çətin yollardan keçə-keçə, o deyilir, cırmaq-cırmaq gəlir o məqsədinə çatır. Elə insan var ki, çox rahat şəkildə indi hansı bir gücünə, imkanına görə vəzifəyə gəlib çata bilir. Düzdürmü, o məqsədinə gəlir çata bilir. Siz nə məsləhət görərdiniz? Siz məqsədə çatmaqla bağlı nə deyə bilərsiniz? Məqsədə çatmaqla bağlı hər bir insanın öz məqsədi var. Əlbəttə, problem imenlə məqsədə çatmaqdır. Aha. Və dediyiniz kimi, həmişə asan olmur məqsədə çatmaq. Məqsədə çatmaq üçün ümumiyyətlə, ən birinci insanda inamdır. Özünə inam hər bir işin başlanğıcının açarıdır. Qoyduğu məqsədə necə çatmaq, onun yolları var. Əlbəttə, bir insan əgər məqsəd qoyursa, ən birinci növbədə onun planlaşdırmalıdır. Planlaşdırandan sonra o bütün bunun addımlarını özü üçün təsvir etməlidir və bir an gözünün qarşısına gətirib bu problemləri daha asan yolla həll etmək yoludur. Plan məsələsini biz beynimizdə saxlamalıyıq, yoxsa planı məsələn üçün bir dənə özümüzə not dəftər tutub ona yazmalıyıq ki, biz məsələn üçün bu ay ərzində və ya bu həftə ərzində, bu il ərzində nələri eləmək istəyirik? Məsələn, birinci punkt olaraq bu, ikinci bənd, bu, üçüncü bənd, bu, dördünü, bu yazılı şəkildə olmalıdır mı, yoxsa yox? Buna da bəzən feyli bir dua deyirlər də, hərəkət duası sanki. Hərəkət duası sayılır. Bunu beyində etsə, bu artıq plan arzuya çevrilir, arzu olur. Arzu olanda bu insana daha çox güc verir. Və insan güclü olanda özünə inam, özünü planlaşdırmağının buradan sonra gəlir mübarizə. Aha. Məqsədin mübarizə etapı gəlir. Hamımız bilirik ki, çox maneçilik olur, çox çətinlik olur, ola bilər insan həyatında və bu mübarizə ilə pozitiv insan olanda, ola bilər insan dediyim kimi nədəsə udussun, itirsin, amma pozitiv olduğuna görə mübarizəsinə davam etsə, mütləq o məqsədinə çatar. Ümumiyyətlə, bəs siz necə düşünürsünüz? Bu, subyektiv yanaşa bu məsələyə, obyektiv yox. Hər hansı bir həyatdan zərbə ala bilirik hər birimiz, düzdürmü? Gözləmədiyimiz bir anda bir zərbə dəyir bizə. Bu, zərbəni aldıqdan sonra pozitiv olmaq müəyyən qədər artıq çətinləşir. Pozitivlik sanki bizdən addım-addım yox, kilometrlərlə uzaqlaşır, məsafə böyüyür. Özümüzü pozitiv saxlamaq bəzən də özümüzü aldatmaq deyilmi sizcə? Xeyr, aldatmaq deyil. Sadəcə buna güc lazımdır və dediyim kimi ümumiyyətlə həyat mübarizədir. Aha. Mübarizə etməyən insan heç bir məqsədinə, heç bir hətta halında olan halına gücü çatmaz. Ona görə bu mütləqdir. Mübarizə etsə, o pozitiv və mübarizə bir yerdə olsa, o daha çox deyil. Ola bilər pozitiv olmasın, sadəcə mübarizə etsin, bəli. Mübarizə etsə də bu mübarizəsi ilə çalışsa, mütləq buna gəlib çatır. Amma pozitiv olsa, pozitiv mübarizənin arzularının çatmağı deməkdir. Tək məqsəd deyil.
Tək məqsəd deyil. Bəli. Yəni, bir var ki, mübariz olasan, hər hansı bir hədəfə doğru gedəsən, qarşına ki, çıxan əngəlləri bir-bir aşıb keçib gedəsən. Amma bir var ki, pozitiv yanaşaraq mən belə başa düşürəm ki, həm öz ruh halına da müsbət təsir eləmiş olacaqsan, ora gedən yol məsafəni uzun olmağına baxmayaraq daha qısa qət edə biləcəksən. Budurmu əsas? Hətta psixoloqlarda da belə bir məsləhət var ki, insan yatmağa gedəndə, yatmaqdan əvvəl bu məqsədinin planlaşmış formasını düşünüb onu arzuya çevirməkdir. Bax, yəni məqsədin planını düşünüb arzuya çevirmək. Düşünüb arzuya çevriləndə o ucə insanın ruhuna rahatlıq verir və arzusunun başlanğıcı bax oradan başlayır. Çox gözəl söhbət edirsiniz. Mən əlaqə nömrəmizi dinləyicilərimizin və izləyicilərimizin diqqətinə çatdırmaq istəyirəm və bir daha da diqqətinizə çatdırım ki, bu gün bizim qonağımız 2017-ci ildə Number One mükafatına layiq görülmüş həkim psixoloq Gülnarə xanım Obuzərovadır. Ulduz 8103 bizim əlaqə nömrəmizdir. Bir neçə dəqiqədən sonra Gülnarə xanımın da əlaqə nömrələrini diqqətinizə çatdıracağam dəyərli dinləyicilərimiz. Ulduz 8103 əlaqə nömrəmizdir. Zəng vurub bütün suallarınızı ünvanlaya bilərsiniz. Hər birimiz işləyirik, çalışırıq, gərginliyi var işimizdə ola bilər, stres var, əsəb var. Çünki işlər təbii ki, müxtəlif olduğu qədər də onun öhdəlikləri və çətinlikləri də çoxdur. Biz deyirik ki, ümumiyyətlə, hər hansı bir problemlə də rastlaşırıqsa, istər iş həyatımızda, istər şəxsi həyatımızda, bunun müəyyən qədər bizə ruh halımıza negativ təsirlərini görürük birbaşa, psixoloji olaraq. Məsələn üçün, xarakterlər müxtəlifdir. Kimisi şizoid xarakterindədir, kimisi epileptoid xarakterindədir, kimisi depresiv kədər psixotipindədir. Yaxşı, məsələn üçün, mən götürürəm epileptoid xarakterində bir insanam. İşə gəldimsə, şəxsi həyat hər bir şey qalır kənara, sanki mənim şəxsi həyatım deyirəm bir şey yoxdur. Mən işimdə hər bir şey deyirəmsə, əgər mənim ətrafımda 10 nəfər də eyni işi görürsə, mən də o işi görürəmsə, mən ondan birincisi olmalıyam. Amma necə gəldi birinci yox. Bütün detalları, bütün nöqtə vergülünə, keyfiyyət, yəni kəmiyyət öz yerində, amma keyfiyyət maksimal dərəcədə yüksək olmalıdır. Ola bilər ki, hər hansı bir iş əmsalını nəzərə alaq, hər hansı bir insan 5 saat işləyir, 5 saat ərzində gördüyü işini layiqincə yerinə yetirir, görür. Elə insan var, 10 saat işləyir. Halbuki o işi 5 saatda görə bilərdi, amma o dərəcədə görə bilmir. Amma üçüncü tip insanlar da var ki, belə düşünürəm ki, elə 5 saat, 10 saat işləyir, elə 10 saatda da haqqını verə bilir. Bax, bu məsələ var. Ümumiyyətlə, təbii ki, biz əsas keyfiyyətə üstünlük veririk işimizdə. Bəzəndə biz buna yoxşur, mən dediyim misal, məktəbdə müəllim götürək, uşağı tapışırıq verir şagirdlərinə. Elə uşaq var ki, elə qavrama qabiliyyəti güclüdür, müəllim deyən kimi yadında qalır, daha sonra heç əziyyət vermir, özünə gedir, cavab verir. Elə uşaqlar var ki, tam əksi olaraq, saatlərdən özlərini yorurlar, əziyyət verirlər, nəticə etibarilən gec qavrayır, qəbul edirlər. Və heç o nəticə də ola bilər, alınmasın. Alınmasın. Yaxşı, bax, bu potensialı, bu əmsalı artırmaq üçün nə etməliyik? İstər iş həyatımızda, istər məktəblər öz həyatında, məsələn, şu universitetə hazırlaşan abituriyentlər yenə o cümlədən öz abu havasında nə etməlidir, öz əhval ruhiyyəsində nə etməlidir, nə kimi dəyişikliklər etməlidir? Təşəkkür edirəm, sual. Bəzən sualım çox uzun olur. Sualın, hə. Siz özünüz o qədər gözəl danışırsınız ki, mən sizi dinləyirəm artıq. Biz hər bir şeyimiz beyinlə əlaqədədir. Bu təbii bir haldır ki, beynimizin potensialı, dediyim kimi, hər birimizdə eynidir. Sadəcə, hər biri ona nə qədər istifadə edə bilir. İstifadə etmək də insanın daxili gücündən asılıdır. Onun daha çox inkişaf olmağından asılıdır. Məlumat toplamağından. Elə insan var ki, kəşf etməyi sevir. O, beynini artıq o istiqamətdə yönəldir və o potensialı öz beynindən əziyyəti ilə mi, informasiyamla öz üzərində işləyə-işləyə o məqsədinə, o keyfiyyətlə çatır. Bütün hər bir şey bizim verdiyimiz siqnal beynədir. Beynə siqnal verəndə o mütləq o cavabı bizə verir. Düşünürsünüzmü ki, yaxşı, biz dedik ki, hər şey beyinlədir. Bu cavabla, bu ümumiyyətli fikirlə razıyam, amma %99%. İstəyirəm, bu barədə bir debat edək, də belə deyək. Buyurun, buyurun, buyurun. Məsələn üçün, hisslərə qaldıqda söhbət hər hansı bir sevgi münasibətinə qalsın. Bu sevgi münasibəti də fikirləşirsinizmi ki, həqiqətən də bu da beyinlə ölçülür? Yəni, bu siqnalı biz beyinlə mi alırıq? Çünki sevgi birbaşa ruhla mı axıb bağlı bir şeydir? İndi onu deyəcəkdim ki, ümumiyyətlə hisslərə aid olan ancaq ruhla, qəlblə, orqan deməyək, ürəklə bağlıdır. Bəli.
Hisler beyine tabi olunmur ve ona göre de insanlar ehval ruhiyesi keskin derecede değişilir. Beyin öz yerinde kalır. Ehval ruhiye değişilir. Bak bu stresler, depresiyalar, sevgi hisleri, intiharlar, her bir şey artık hisse kapılır. Bak sevgiden danışaq, bir balcılara da toxunur. Çünkü günümüzde görsən ki, müəyyən məsələn xəbər portallarını okursan vesaire laxır ki, kimisə sevgisinə görə intihar elədi, nə edib vesaire laxır. Bu məsələlərə de bir balcı toxunur ki, insanları müəyyən qədər ayıltmış olaq. Kimlər ki, bak bu yuxusu, bu sevgi yuxusundadırlar. Sevgi gözəl bir şeydir. Sevmək lazımdır. Keçin de siz öyle özünüzdə dediniz ki, insan insana gərəkdir. Bəli. İnsan insana gərəkdir. Amma insan insana hisslə bağlı olaraq gərəkdir. Bu öz yerində. Ailədirsə ona həm maddi, həm mənəvi gərəkdir. Amma işin başqa bir tərəfi var. İnsan insana gərəkdir və insan insan üçün çalışır desək, burada biraz yanılmış olarıq. Nə baxımdan mən düşünürəm? Ona görə ki, əgər biz deyirik ki, insan insan üçün çalışır, bu artıq prinsipə dönür. Kimisinin hər hansı bir bahalı evi varsa, digəri daha çox çalışacaq ki, mən ondan daha yaxşısını edeyim. İstiqamətiniz sizin başqa çalışmaq, insan insan üçün çalışır. Bax, indi siz insanlar üçün çalışırsınız. Bəli, bu tamam başka bir şeydir. Bəli. Mən o nöqtəyə nəzərdən. O nöqtəyə nəzərdən razıyam. Amma insanlar arasında müəyyən qədər bir o egoizm var. O, cəmiyyət üçün yaşayıb yaşamamaq var. Aha. Yəni, bəzən, çünki mən biz nəyə görə bu məsələyə toxundum? Çünki ola bilər, bəzi insanlar da keçən dəfə deyilə bu mövzu ilə biz daha bağlı danışanda, insan insan üçün çalışır, insan insan üçün nəyisə edir. Yəni, bunu o tərəfə fikirləşib yönətməsinlər bəzi insanları. Bunu açıq-aydın şəkildə demək istədim. Danışacağıq, təbii ki, hal-hazırda dinləyicimiz də xəttə var. Gəlin belə edək. Qısa bir fasiləyə ayrılaq qaydandan sonra. Yaxşı, deyək, qəbul edək o zaman, daha sonra reklamdan sonra danışarıq. Hər vaxtınız xeyirli olsun, Fidan. Hər vaxtınız xeyir. Buyurun, eşidirik sizi. Mən bir sualım var idi. İnsan yalnız ailəsinə mübahisə edirsə, bunun üçün ailə psixoloqu lazımdır. İnsan yalnız ailəsinə mübahisə edirsə, bunun üçün ailə psixoloqu lazımdır mı? İlk olaraq girişi mənə bir əsas davamlı nöqtəsini siz qoyun. İnsan nəyə görə ümumiyyətlə daha çox ailəsinə mübahisə edir? Deyir, pişik balasını istədiyindən digər məsələsi var, ifadəsi var. Bəlkə də ola bilərmi ki, biz fikirləşirik ki, normalda bizə ən yaxşı başa düşən ailəmiz olmalıdır, amma bəzi hallarda isə onun tam əksi olur. Dostumuz, yoldaşımız, sevdiyimiz insan və yaxud ki, bir ətrafımızda olan hər hansı bir iş yoldaşı bizi daha gözəl dərindən başa düşə bilir. Hətta bəlkə realda görüşmədiyimiz insan, amma öz ailəmiz, öz yanımızda olan bizi dərk edə bilmir. Bu sizdə belə bir problemdirmi, yoxsa sizdə necədir? Ha, belədir. Deyəsən, ürəyiniz olmuşam mən sizin. Əlbəttə, anlaşılmaz olanda mütləq problem yaranır. Aha. Ən yaxın adam olsa belə, dediyiniz kimi, insan onu başa düşən insanın yanına yönəlir həmişə. Əlbəttə, ailəyə, ümumiyyətlə, hər birimizə bir psixoloq lazımdır. Dediyim kimi, psixoloq ruhu ən yaxın olan bir insandır. İnsanların da problemi ruhdan başlayır, əhval ruhiyyədən və o da oca beynə siqnal verir və o halları insan oca müxtəlif hallara gəlir, düşür. Mütləq ailədə psixoloq olsa, hər bir ailədə psixoloq olsa, necə ki, Avropada, Amerikada bəli, çox üstünlük müsbət, verirlər. Müsbət təsir edər və problemlərin azalması daha çox az olar, problemlərin həll etməsində, ünsiyyətdə, münasibətdə çox kömək olar, mütləq lazımdır. Fidan xanım, Fidan xanım, biz səmimi söhbət edəyədir sizdən, oturmuş elə axşam tərəfi burada. Ailənizlə daha çox nə üzərində, yəni hansı mövzuda yəni problemləriniz yarana bilir? Daha çox belə, necə deyim, oğlan uşağına, qız uşaqlar arasında fərq qoyulur, onun üstündə daha çox. Çox təəssüf ki, bu cəmiyyətimizdə bitmək bilmir. Sizin neçə yaşınız var? Mənim 20. 20. Aha. Qardaşınız var, elə başa düşdüm. Aha, var. Yəni, sizin ailədə ayrı seçkilik var, qız və oğlan tərəfdən. Elə başa düşdüm. Əslində, o dərəcə deyil, amma ki, nisbətən nə qədər var. Olma fərq olur. Nisbətən fərq olur. Nisbətən var, belə başa düşürəm. Sən qızsan, sən olmaz. Sən qızsan, sən olmaz. Sən oğlansan, sən olar. Sərsünün oğlana hər şey icazı verilə-verilə-verilə görsən ki, oğlan tamam başqa bir işlərlə məşğuldur. Bəli, bəli. Təşəkkür edirəm sağlığınıza və fikrinizə görə minnətdarıq. Danışdıq məncə ətraflı şəkildə dinləyicimizi də başa sala bildik, amma bu ayrı seçkili məsələsinə gəlin qısa bir fasilədən sonra davam edəyək. Bu vaxtda danışaq. Reklam. Qardaşımız üçün qaçıracaq. Açıq inanmıram ki, siz onu qaçırda biləsiniz. Qaçırdı qızı. Hüseyəni qaçırdılar. Bəs siz orada nə qələt eləyirdiniz maymaqlar? Qız qaçırmaq istəsən xəbər elə. O sən nəslündə qaçırdılacaq. Zəynə xeyləqi yoxdur.
Mən yeni giyimimdə qız qaçırmağa hazırlaşıram. Bir az da gec gəlsən, gəlməsən də olar. Hadi yapalım şey. İlin ən partlayış filmi gəlir. Qız qaçırma. 21 dekabrdan kinoteatrlarda. Biriş. Aycan. Reklam yerləşdirmə üçün 070-245-64-54. Bugün Alı Yüzüş proqramının qonağı psixoloq Gülnarə Abuzərovadır. Mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli və təzə ailə quranlara dəstəkdir. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Diqqət, dəyərli həkimlərimiz, bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin. Sağlam bədəndə sağlam ruh olar. Bugün Alı Yüzüş proqramının qonağı psixoloq Gülnarə Abuzərovadır. Mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli və təzə ailə quranlara dəstəkdir. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz. Bəli, çox gözəl bir, maraqlı bir mövzumuz var. Dinləyicilərimizin bir daha diqqətinə çatdırırıq. Bugünləri bizim qonağımız 2017-ci ildə Number One mükafatına layiq görülmüş həkim psixoloq Gülnarə xanım Abuzərovadır. Əlaqə nömrəsi 055-489-4077-dir. 055-489-4077. Əsasən danışdığımız mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli, çözüm yolu və təzə ailə quranlara məsləhət. Bunlardan danışırıq. Ayrı seçkidir məsələsində toxunaq. Artıq yarım saati geridə qoymuşum. Biz mancalarım üçün sizinlə o qədər gözəl söhbətimiz alınır. Ailədə yenə də ayrı seçkidir qorumaq məsələsi. Bu mentalitetlə bağlı bir şeydir. Yoxsa nədir bu yəni? Nədədir bu problem? Əncə mentalitetdir. Aha, mikrofonu biraz yaxın. Bəli. Və hər ailənin baxışıdır, həyata baxışıdır. Aha. Ümumiyyətlə belə bir hər dəfə mən ümumiyyətlə xəstəliklər də olanda deyirəm ki, artıq xəstəliklər də evro olub, evro müalicə. Yəni müasirləşib xəstəliklərimiz də, preparatlar da, hər bir şey. O mentalitetdən asılı olduğu üçün o valideyn görürsüz ki, qız uşağını çox şey qadağa eləyib, oğlan uşağını bunu etmir və ailədə artıq bu münasibət təsir edir övlada. Bunu indi 21-ci əsr olduğumuz üçün inkişaf, texnika, hər bir şeyimiz artıq o dərəcədə inkişaf edib ki, əlbəttə o fikirlərdən valideyn daşınmalıdır. Nəzarət həmişə olmalıdır. Amma yenə də oğlana 1% və ya da 5% daha üstünlük verilməlidir mi? Mən düşünürəm ki, indiki dövrdə xeyir, üstünlük verilməlidir. Amma məsəl üçün? Yönəltmək. Yönəltmək. Ən əsası ailədə tərbiyə bir növrədir. Oradan uca yönəldəndə övladı, düzgün yönəldəndə artıq o fundament qoyulanda narahatçılıq az olmalıdır. Əsas ailənin tərbiyə etdiyi fundamentdir. Fundament düzgün tərbiyə olmalıdır. Tərbiyə necə olmalıdır? Tərbiyə... Deyilməlidir mi ki, bunu elə, bunu eləmə? Yox. Seçim olmalıdır övlad üçün. Hər bir şey nümunə olaraq. Ümumiyyətlə, biz hətta məktəbdə hansısa bir dərsi keçəndə həmişə nümunə olurdu da. Düzdür. Və o nümunəyə baxıb biz məsələni, çalışmanı həll edirdik. Və tərbiyədə də, ailədə də nümunə olmalıdır. Nümunə ilə valideynlərin özləri olmalıdır mı? Hərəkətləri ilə, oturmaqları, durmaqları ilə? Valideyn genetik onsuz da təsir edir övlada. Və valideyni, ümumiyyətlə, övlad gözünü açanda öz ailəsində, anasını, atasını görən mənfi və müsbət nəyə meyilli olursa onu onsuz da götürür. Avtomatik olaraq götürür. Avtomatik götürür. Amma məsələn üçün... Onu hiss etmədən götürür. Valideyn otursun məsələn üçün mətbəxtdə, günü hər gün ata otursun, başlasın, içməyə, çəkməyə və s. baxır. Övlad da onu görəcək. Amma övlad üçün ki, sən nə badə içkişəsən, məsələn, sən əlvi sindirədən və s. baxır. Yox, bu 100% ola bilər ki, hətta onu görüb daha da yaxşı övlad olsun, ondan daha düzgün. Bax, onu görüb... Əslində bu nisbi bir şeydir o zaman belə başa düşürəm. Bəli, bu nisbidir. Amma ümumi fikrindən götürsək, insanlarda nümunə olmalıdır nə? Övladı göstərirsən, bax, bu yaxşıdır, bu pisdir. Daha harada olmaq istəyirsən özün? Seçim sən özündə olmalıdır. Seçim düşünərək olmalıdır. O anı onu artıq düşünüb, özü onu həll etməlidir. Sonra deyirsən ki, bax, bu ümumiyyətlə belə bir şeir var. Что такое хорошо, что такое... Nə pisdir və nə yaxşı. Bu ümumiyyətlə var. Oğru da bilir, oğruluq etmək olmaz. Düzdür. Bunu bilir, edir. Bu meyillilikdir artıq.
Ona göre seçimi... Verdiş de var. Verdiş de var. Biz siz neye göre deyirəm ben verdiş meselesine? Verdiş var, özdür, verdiş de var. Bak neye göre, ben verdiş sözüne bəs yer edemedim, bilmem izlemişsin çünkü yoksa yok. Çünkü pasiyentler verdiş formasında daha çok müraciət edirlər. Bunu istemirlər etsinler. Tamamıyla razıyam. Bak bir film var, bilmem izlemişsiniz yoksa yok. Shawshank'dan kaçış, hapishanadan kaçışta. Morgan Freeman'ın çok sevdiğim aktörlerden biri oynuyor o filmde. Orada bir hadise var. Bir məhbus 50 il türmə həyatı yaşayır. Bu insan... İnsana gəl deyirlər ki, sən artıq azadlığa buraxılırsan. Bu, öz məhbus yoldaşını öldürmək istəyir, bu sözü dediyinə görə. Diğer dostundan soruşurlar ki, bu, buna sevindirici xəbər dedi ki, bu artıq vərdiş edib, böyrəşib burada yaşamağa. Bəzən o vərdişlərimiz, o pis vərdişlərə döndükdən sonra onu dəyişmək çox çətin olur. Ümumiyyətlə, vərdiş pis vərdişlər olur ki, o vərdiş adlanır. Yaxşı heç bir vərdiş olmur. Vərdiş deyəndə mənə elə gəlir ki, bəlkə də biz... mənfi. Elementlerden söhbət gedir. Mütləq. Amma fikirlərdən, elementlərdən. Yaxşı vərdişlər də deyə bilərik. Daim insanların üzünə təbəssümlə yanaşmaq, mehribançılığını əskik eləməmək. Yaxşı təbəssüm vərdiş şəkli almır bu insan. Yox, o şəkli demirəm. Mütəmadi şəkli. İnsanlarla mehriban davranmaq və s. alaxır. Bunlar təsir edə bilər. Bunlar da təsir edir. Bir dinləyicimiz də var, qəbul edək. Allah hər vaxtınız xeyirli olsun, Sadıq. Salam, salam. Elə ki, məsələn. Buyurun, sualınızı eşidək zəhmət olmasa. Bilmirəm necə, yəni bu sualı psixoloqa verim, amma mənim narahat eləyir bu problem. Mən bir sualım var, salam. Mənim belə bir problemim var. Mən gün orta çox geç yuxudan dururam. Sağım, mən əslində saat 11-də belə yatsam yuxudan doymuram və psixoloji olaraq özümdə bu bir problem var. Yəni, mən saat 10-da durmalıyamsa 12-də dururam. Yəni, zəngli saati söndürürəm, yatmağa davam edirəm. Bunu bir psixoloji çözülməsi üçün bir vasitə var mı, ya yox? Aydındır. Sualınız var mı, doktor? İş rejimi ola bilər. İş saatiniz neçə saatdir, məsələn, nə qədər işləyirsiniz? Axşamlar, gecələr işləyirsiniz mi? Yox, saat 7-dən, 8-dən sonra boş oluram adi vaxtı. Yəni, gərgin həyat tərziniz yoxdur, nə fiziki, nə zihni. Yox, yoxdur. O dərəcədə yoxdur. Bu vərdiş şəklidir. Bunu ümumiyyətlə biz də deyirlər ki, tənbəlliyin bir növüdür. Aha. Siz özünüzə icazə verirsiniz artıq bunu etməyə. Sizin sərcümü bəlkə də məsuliyyətiniz artsa belə edəməzsiniz. Ola bilərmi? Ola bilər, amma adətən... İstəsəm belə, mən ayağa qalxacam belə, amma alınmır. Yenə də deyirəm ki, 5 dəqiqədə uzanım və gecikirəm. Məncə bu həqiqətən də vərdişdir. Bu vərdişdir, özünə icazə verməkdir. Gecikirsiniz də, görürsünüz, o məsuliyyəti az daşırsınız. Deməli, başqa keyfiyyətlər üzərində daha çox işləməlisiniz siz. Aydındır. Bax belə, bu məsələlərə toxunduq, bir daha dinləyicilərimizin və izləyicilərimizin diqqətinə çatdırırıq ki, bugün bizim qonağımız 2017-ci ildə Number One mükafatına layiq görülmüş həkim psixoloq Günarə xanım Abuzərvadı. Əlaqə nömrəsi 055-489-4077-dir. 055-489-4077 və bugün bir çox məsələlərdən danışırıq. İnsanların məqsədlərinə çatması, problemlərin həlli, təzə və yeni ailə quranlara məsləhət verə bilərik və s. ilaxır. Təbii ki, biz tövsiyə edirik, amma nəticə itibarilə siz seçim edirsiniz, deyirik dinləyicilər. Çox qısa bir fasiləmiz var, qayıtdıqdan sonra isə yenidən bərabərik. Ürəyiniz duyunsun. Ay Səbiş, bu Natellan qızını gördün də, bir ayda evlənib, qaynanası ilə yola getmiş, dalaşırlar. Ay qız, o ifritə ilə heç bir qaynana yola getməz. Xoş gəlmişsən Səbiş. Çox sağ ol, ay Azər. Nə olub sənə? Yaman allergiyan tutub deyəsən. Bu firanın üzündən də. Ay qız, bir evin toz torpağını aldı, öldüm allergiyadan. Yaxşı həyatım, sən get marketə çörək al gəl, ona qədər isə mən evi yığışdıraram. Evi yığışdırmaqla aram yoxdur da. Ay qız, neynirsən ev işi yığışdırmağı? Al bu allergov spreyini, pərdəyə, balışa, döşəyə, xalçaya vur. O anda Azərin allergiyası gedəcək. Elə biləcək ki, ev işi tərtəmiz gül kimidir. Fira, aldım çörəyi. Bu nədir? Allergiyam yoxdur, ay Fira. Hə, həyatım, evimizi təmizlədim ki, ürəyimin allergiyası tutmasın. Ay Səbiş, nə yaxşı ki, allergov spreyi var. Diqqət, dəyərli həkimlərimiz, bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin. 103 FM-də Alo 103, sizin həkim proqramınız. Bugün Alo 103 proqramının qonağı psixoloq Günarə Abuzərvadır. Mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli və təzə ailə quranlara dəstəkdir. Sualınız varsa, Unduz 803 nömrəsinə zəng vura bilərsiniz.
Keçək digər məsələyə Günnarə xanım. Problemlərin həllindən danışaq. Qarşımıza bir çox həyatımızda problemlər çıxa bilir. Fikirləşirsən ki, artıq hər şey normaldır, hər şey qayda qanuna düşdü, gözləmədiyin anda hər hansı bir problem səni udmağa başlayır və sən udulmamaqdan, həzm olunmamaqdan sən artıq bu problemi həll eləməlisən, gözləməməlisən ki, o problem şişsin. Yaxşı, biz problemlərin çözüm yollarını nədə axtara bilərik? Hər hansı bir qarşımıza problem çıxır və bunu həll eləmək üçün nə etməliyik? Bunu həll etmək üçün biz ümumiyyətlə o məqsədə qarşımıza problem, ümumiyyətlə problemi qarşımıza qoyanda onun hətta nəyə ehtiyac olduğu yolları tapmalıyıq. Hı-hı. Burada nəyə bunun ehtiyacı var? Hı-hı. Bu ehtiyacları tapandan sonra biz bu ehtiyacları özümüzdən uzaqlaşdırmalıyıq. Aydın. Hansı ki ona mane olur. Bunları uzaqlaşdırandan sonra ətrafımızda problemlər olduğu üçün və ətrafımızda yaxın insanlar var, hansı ki bizə kömək edə bilər məsləhəti ilə, hansısa bir dayağı ilə, bir fikri ilə. O məsləhətlərdən də uzaqlaşmamalıdırlar həll etmək üçün problemi. Çünki bizim özümüz o problemi əgər həll etmiriksə, mütləq bizim ehtiyacımız var kiməsə. Və yanında elə bir, mütləq baxmalıdır ki, o insan kimdir? Ən birinci kimdir? Və o insanla o həll etmək probleminin də köməyini istəyə bilər və özündə də mən dediyim kimi ən birinci özünə inam, təkrar edirəm, mübarizə bunsuz heç cürə mümkün deyil. Problemi həll etmək və öz gücünə güvənib, ümumiyyətlə insan... Əslində kiməsə arxalamaq məncə bir o qədər mən onun tərəfində arxalamaq deyiləm. Arxalamaq deyildi bu. Bu məsləhətdir. Bax, siz avtomatik məndən məsləhət alırsınız, düzdür? Siz bunu inkar etdiniz ki, bu məsləhət formasındadır. İnsan daha ağıllı bir fikrə qulaq asıb nəticə çıxarda bilər. İnsan dediyim kimi baxmalıdır, bu kimdir də, kimdən o məsləhəti alır. Siz avtomatik formada məndən məsləhət alırsınızsa, mən də sizdən məsləhət ala bilərəm. Fikir söyləməklə insan müqayisə edir. Sizin fikrinizlə mənim fikrim nə dərəcədə düzgündür, yolları siz daha çox bilə bilərsiniz. Amma kiməsə arxalanıb, o bambaşqa bir. Kiməsə arxalanıb məqsədi həll etmək mümkün deyil. Heç vaxt o həll olunmur. Nə məqsədə çatma olmaz, çatmaq olmur. Mütləq kiməsə güvənmək, kiməsə düşünmək özü üçün güc. İnsanın gücü ancaq öz içində, daxilində. Daxili gücündədir. Bəzən olur, hər hansı bir affekt anına insan gəlir çatır. Bəli. O anda düzdür, o çətdir, çox pis bir anda, amma həmin anda insan öz daxili gücünü hiss eləyir. Məsələn, böyük bir gərgin bir əsəbi ola bilər və s. laxır ola bilər. Yəni, əslində o daxili gücümüzü həmin o affekt anında yox. Normal yaşamımızda da onu hiss eləyə bilsək, iş əmsalımıza müsbət təsir göstərə bilər, bunu artıra bilərik. Güc inamla bağlıdır. İnanın ki, inamla. İnam, hədəf. Və mübariz olmaq. Bəli, pasientlər gələndə nə formada gəlir? Ancaq zəiflikdən, gücsüzlükdən. Ola bilər ki, onun potensialı, onun nəyə qadir olduğu olsa belə, onun inamsızlığı onu o hala gəlib çatdırır. Bax, sizə bir dənə bir şey deyim. Danışacaq indi bəzi məsələlərdən. Hətta bir dinləyicimiz var, çox maraqlı deyəsən, sualı var. Dinləyicimizi dinləyək. Daha sonra bir məsələyə toxunacağım. Günay, hər vaxtınız xeyirli olsun. Salam, Azərbaycan. Günay xanım, salamlar. Salam. Əleykümə, sizə belə bir sual vermək istəyirəm. Mənim problemim həyat yoldaşımdadır. 3 ildir evliyik. Yəni, yeni tanış olanda hər şey ideal idi. Amma evlilik həyatımda başladı çox böyük problemlər yaşanmağa. Yəni, xasiyyətlərin başqa cür olduğunu hiss elədik hər ikimizdə. O başqa bir insan demək istəyirmiş, mən də başqa bir insan. Nə başqa-başqa yəni, dünyaların insanıyız, türklər demişik. Bəli, amma ilk tanış olanda hər şey çox ideal gedirdi, yəni. Heç hiss eləmirdik ki, yəni belə bir problem yaşaya bilərik, amma demək olar ki, hər gün sporumuz olur, mübahisə. Səhərlərimiz gərgin, bəli. Siz az onu yəni, tanıyırdınız, az müddətdə tanıyıb ailə qurdunuz, yoxsa... Bəli, bizim desəm, bəli. Nə qədər müddət idi? Üç ay. Bəli, yəni, tez bir insan özünü nə qədər gizlədə bilər, Günay xanım, sizcə? İnsan özünü nə qədər istəsə o qədər. Gizlədə bilər. Bəli, nə qədər istəsə. Onun... Çox təəssüf ki. Bəli. Hələ siz 3 ay deyirsiniz, mən tanıdığım insanlar var 5 il 10 ili, inanırsınız. Bəli, inanırım. Solar baxın, şükür edin, hər şey bərpa edin. Bəli, insan özünü nə qədər istəsə o vaxtdan asılı olmaq, özünü o qədər gizlədə bilər. Sadəcə bunlar özlərini az tanıdığı üçün, xanımı da görsünüz ki, bəy az tanıyıb,
bəydə də problem var sizə qarşı, sizin də ona qarşı, sizin astan var. Yaxşı, neyləsinlər? Əgər bu, əlbəttə, ailəni qorumaq hər iki tərəf istəsə, mütləq özlərini dəyişməlidirlər. Qarşı duran insanı yox. Özünüzü dəyişsəz o mühitə, probleminiz daha çox azalar. Siz qarşı tərəfdən hər şeyi tələb edirsiniz. O da sizdən tələb edir. Ona görə heç bir müsbət hala gəlib çıxa bilmirsiniz. Siz yoldaşınız üçün nə fədakarlıq edə bilərsiniz? Nə edə bilərsiniz, məsələn? Azər bəy, elə olmaz, o momentə toxunmaq istəyirdim ki, mən öz tərəfimdən dəyişməyə gedirəm. Yəni ki, çalışıram ən azından, onu istədiyi kimi olur. Amma o, onun düşüncəsi belədir ki, senin təcrübəsinə görə, sizdə kişilərdə üstünlük, yəni ki, sən qadınsan, sən aşağı, elə üzümə deyir ki, mən kişiyəm, mən sənən üstünə mən demirliyim olmalıdır. Mənim maraqlarım ona, yəni, o qədər də maraqlı deyil. Əsas onun maraqları. Və siz dediniz ki, mən ona uyğun dəyişirəm. Amma belə... Dəyişib deyinirsiniz. Axı, o narazıdır. Dəyişib deyinirsiniz. Qeynimlə bağlı problemlər yaşananda çalışıram ki, o xoşuma gələn bir şeyləri alıram. Makyajımda nəsə deyəndə, həssiyyətimizdə bəlkə yüksək danışanda deyir, asanlıqla danış. Amma ki, o tərəfindən deyirəm, sən də istəyərəm ki, mənə nastreçirə, yəni ki, qarşılıq olaraq. Amma o deyir, amma eləmir. Həm də ki, böyük bir problem bizdən də var ki, onun üçün insanların düşüncəsi çox maraqlıdır. Yəni ki, önəm dəşir, dostları, tanışları, o nə deyər, bu nə deyər. Yəni, ən böyük problemlərimizdən biri. Bəli. Bəzən olur ki, özü məni başa düşür, biliyətə. Amma ki, yenə də deyir ki, dostların dəşinə deyər, yox, belə. Və yaxud da ki, bilsiz nə olur, Günarı xan, mən sizə deyim də, artıq mən bütün söhbətdə tam başa düşdüm. Bəzən deyir ki, təbii ki, sən mənim yoldaşımsan, mən səni sevirəm, səni güvənirəm, amma ətrafa güvənmirəm. Bax, bu söhbət də var içərisində. Mən sənə filan bir şey icazə verə bilərəm, bu öz yerində. Amma dostlarım, tanışlarım, ətrafım mənə yaxşı baxmazlar, yaxşı fikirləşməzlər. Bax, bu mən sizi Günarı xanım çox gözəl başa düşürəm. Günarı xanım məndən daha da gözəl sizi başa düşür. Siz dinləməkdə davam edin. Yenə bir xanım kimi məsləhət görərdim ki, çalışsın özünü. Yoldaşına tələblərini ödəsin və avtomatik olaraq o da sizə qarşı özü bilmədən dəyişiləcək. Bu mütləqdir. Bu, indi nə formada siz çalışırsınız? İnanıram ki, çalışırsınız. Çünki həm zəng vurubsunuz, narahatsınız. Bunun üçün çalışsaz belə, siz daha da çalışın. Siz bunu etsəz, avtomatik olaraq həm onun əsəbləri yerinə düşər, həm siz daha sakitləşərsiniz. Heç bir mübahisəyə ehtiyac olmaz. Mən daha yaxşı bir fikrim var. Bəlkə belə eləsinlər, Günarı xan. Belə sizin yanınıza gəlsinlər, yoldaşınla bərabər. İkisi də. Gəlsin, bəlkə onlardan bir söhbət edəsiniz. Necə olar elə, Günarı xanım? Kömək etməyə hazıram, buyurun. Olar. Məncə, yoldaşınızı da götürün, qolunuza vurun, gedin elə Günarı xanım yanı. Xanım özü əvvəlcədən gəlsə, yoldaşı gəlsə daha çox yaxşı olar, özü də gəlsə çox müsbət təsir edər, kömək etməyə də sizə xanım hazıram. Bir məsələ var, bilməm, Günarı xanım, işitmişsiniz yoxsa yox, Günarı xanım, siz də dinləyin. Bir ciddi olur, qadınla bəy olur, elə olur ki, bunlar boşanma bir ərəfəsindədirlər. Bilmirlər neynəsinlər də, bir dənə həyətlərində bir gül əkirlər və bir-birlərindən xəbərsiz hər gün həmən gülə baxırlar, qulluq edirlər. Ki, deyirlər ki, əgər bu gülsə olsa, biz də boşanacaq və onlar hər gün bütün güclərini ona səmərəli şəkildə xərcləyirlər ki, sərf edirlər ki, nəticə etibarilə onu gülə baxsınlar, o gülsə olmasın və onların münasibəti davam eləsin. Yəni, bəlkə də o daşın altında siz də əlinizi qoyduğunuz kimi yoldaşınız da əlini qoymalıdır. Ki, o daşı qaldıra biləsiniz. Hər halda xanım narahatdır. Bəlkə yoldaşı ola bilər ki, bu xanım kimi düşünməsin. Desin, hər şey məndə yaxşıdır. Özünü dəyişməyə heç ola bilər ki, düşünməsin, razılaşmasın. No, xanım olaraq, xanım daha güclü olur, daha ailənin başçısı olur. Önəm rolü biz desək ki, kişilər daşıyır. No, ailənin istiliyi xanımdadır. Ona görə xanım özünü bu mühitə dəyişsə, avtomatik onun həyat yoldaşı da dəyişiləcək. Aydındır. Ətraflı şəkildə elə mən istəyərdim ki, gedin Günarı xanımdan söhbət edin. İnşallah bunun çözüm yolları var artıq. Əlaqə nömrəsində bir daha diqqətinizə çatdırıram. 055-489-4077 055-489-4077 Bax, bayaq bir məsələni dedi Günarı xanım, tanımamaq məsələsi. Yəni ki, 3 ay ərzində bizim münasibətimiz olub. Amma başqa bir şey də var, Günarı xanım. İnsan var ki, illərdir, məsələn üçün, sevgili və yaxud da ki, nişanlı dövrü uzun bir müddət çəkib, amma günün birində ayrılırsan ki, əslində sənin yanında olmalı insan bu deyilmiş. O zaman insan neynəməlidir və həmən vaxt ərzində əslində dərk eləyir ki, onun yanında olmalı insan
tamam başqa bir insandır. Əslində o insan da onun yanındadır. O zaman nə etməlidir insan? Bəlkə ən çətin məqamlardan biri budur. Öz bilmir, ailə həyatını dağıda bilmir. Eyni zamanda başqa birisini sevir bir insan. O zaman nə etməlidir? Bax, bu barədə danışaq qısa bir fasilədən sonra. Reklam, reklam. Beko'dan yeni qab yuyan maşını seriyası. Orijinal dizayn, ağıllı həm də funksional. 5 qat daha yüksək performanslı Aqua Intense texnologiyası ilə çətin ləkələri belə asanlıqla təmizləyən 15 personluq Beko qab yuyan maşını artıq 18 aylıq faizsiz hissə hissə ödənişlə. Üstəlik Beko mikser və ya mətbəx robotu hədiyyə. 3 il zəmanətlə Solidon mağazalarında. Telefon 180. Qızı bu... Qardaşımız üçün qaçıracağıq. Açıq inanmıram ki, siz onu qaçırda biləsiniz. Qaçırdı qızı! Bir şey yanıb qaçırdılar, bəs siz oradan nə qələt eləyirdiniz maymaqlar? Qız qaçırmaq istəsən xəbər elə. O, sən nəslündə qaçırdılacaq, zəhnə xeyləqi yox deyil. Mən yeni giyimimdə qız qaçırmağa hazırlaşıram. Bir az da gec gəlsən, gəlməsən də olar. Hadi yapalım şey. İlin ən partlayış filmi gəlir. Qız qaçırma. 21 dekabrdan kinoteatrlarda. Viriş! Aycan. Reklam yerleştirme için 020 245 64 54. Bizimlə əməkdaşlıq etmək istəyirsinizsə, 9246 SMS nömrəsinə həkim sözünü yazıb göndərin. Bugün Alı Yüzüş proqramının qonağı psixoloq Gülnarə Abuzərovadır. Mövzu insanların məqsədlərinə çatması, problemlərin həlli və təzə ailə quranlara dəstəkdir. Sualınız varsa, 1803 nömrəsinə zəng vura bilərsiniz.
Bəli, dəyərli dinləyicilərimiz, Alo 103 proqramını dinləyirsiniz. Proqramımız həftənin 5 günü saat 16-17 aralığında yayımlanır. Və mən istəyirəm ki, Günarə xanımın əlaqə nömrəsini diqqətinizə çatdırım. 055-489-4077 055-489-4077 Ola bilər psixoloji hər hansı bir probleminiz var. Şəxsə özəl həyatınızda, iş həyatınızda nəsə doğru düzgün yolunda getmir. Bir çox məsələlərlə bağlı ola bilər təbii ki. Ətraflı şəkildə siz Günarə xanımına zəng vurub bütün suallarınızı, fikirlərinizi bildirə bilərsiniz. Yanına gedib ətraflı şəkildə danışa bilərsiniz. Bu arada yepyeni bir film var. Bilməm indi Günarə xanım inşallah yaxın günlərdə siz də gedib izləyərsiniz. Film Qız Qaşırtma adlanır. Hər şey daxil proqramın aparıcıları Sevil Sevinçli həmin filmdə rol alırlar. Çox sevilən Fərda Xuda verdiyib həmin filmdə var. Eyni zamanda Damla var orada. Damlanın da çox böyük bir fanat ordusu, sevənləri var. Bugün artıq biz inşallah saat 8-də, mən artıq 8-də efirdən çıxıb gedib qala gecəsinə gedəcəm. Ondan sonra isə sabahdan bütün kino teatrlarda var. Deyilənə görə filmin sonluğu tam yəni gözləmədiyimiz bir hadisələrlə yekunlaşacaq. Ona görə izləməyə dəyər belə düşünürəm. Bütün kino teatrlarda da artıq yayımlanacaq. Bugün qala gecəsi də inşallah sabahdan etibarən. Biz isə keçid alaq digər məsələyə. Az əvvəl dediyimiz bir məsələ. Bu məsələ haqqında danışmaq əslində çox çətin bir şeydir. Mən sizə bir şey deyim. İllər öncə mən bir proqram aparırdım. Axşam proqramı idi, gecə proqramı idi. Bir dəfə bir dinləyicim səni vurdu, mənə dedi ki, Azər bəy, mən sizdən danışmaq istəyirəm, canlı efir vaxtı. Mən ailəli bir insanam, amma mənim sevdiyim bir insan var. Və mən bunu daha sonra dərk elədim ki, mən həmin insanı sevirəm və bilmirəm nə edeyim. Bir tərəfdən o insanı sevirəm, o insan məni sevir, özüm də ailəliyim, qalmışam bir-bir vəziyyətdə. Biz günün birində dərk ediriksə ki, bizim yanımızda olmalı insan bu deyil, digəridir. Amma biz də artıq ailəliyiksə, nə etməliyik? Təbii ki, burada milli mentalitet də var, dəyərlər var. Ailə bizim üçün, hər birimiz üçün müqəddəs məfhumdur, bunlar öz yerində. İndi hisslərimizə qapılıb hərəkət eləməliyik, yoxsa necə bir hərəkət eləyik? Mən bu sualı bir dəfə çox sevilən bir şairimiz var, Vahidə, siz bilmən tanırsınız yoxsa yox, təbii ki. Vahid müəllimə də vermişdi, Vahid müəllimə çox gülməli bir cavab vermişdi. Deyirsən, nə bilirsən ki, ay Azər, sən o sevdiyin insan, necə bir insandır, o deyil, bir kəsilməmiş deyil, bir qarpızdır. Hətta belə deyil, kəsilməmiş bir qarpızdır. Nə bilirsən, onun içərisində ağ çıxacaq, yoxsa qırmızı çıxacaq? Artıq sevirsənsə, qarpız kəsilib hər halda ki, sevirsən, belə deyək. Mən bayaq reklam vaxtında da dedim ki, bu çox çətin sualdır. Bunu mən istəmərəm, açıqlayım burada, öz fikrimi söyləyim. Çünki bu mübahisəli bir cavab da ola bilər. Yanaşma müxtəlif ola bilər. Bəli, müxtəlif ola bilər. Hər halda insan öz hisslərinin nə dərəcədə olduğunu, onu nə dərəcədə idarə etməyi və insana bir dəfə ömür verilir. Bu ömrü nə cür yaşamağı özü onu çıxış yolunu tapmalıdır. Və pasiyent kimi yanıma qəbula gəlsə, mən tətatət bunu ondan həll edə bilərəm. Amma efirdən öz fikrimi söyləmək istəmirəm bu barədə. Təzə ailə quran insanlara nə kimi məsləhət görərdiniz? Təzə ailə quran insanlara, bəli, bizim Xəqani Şirvanlı şairimiz var, gözəl bir şeiri var. Gənclərə nəsiyyət, çox gözəl bir şeirdir. Orada mənim özümü, orada ümumiyyətlə keyfiyyət, mənfi və müsbət keyfiyyətlərin öz-özü ilə qarşı durmasından bəhs edir. Çox maraqlı bir şeirdir. Mənim özümü orada cəlb edən bir misra var ki, vəfa, mənzil vəfası. Yəni, gənclər ailə qurmamışdan əvvəl bu vəfa mənzilini onlara imana səsləyir ki, bu vəfa mənzilini qurun. Yəni, öz hisslərinə nə qədər vəfalıdırlar, qarşı duran sevdiyi şəxsə nə qədər vəfalıdırlarsa, vəfa uğrunda qurulan sevgi daha möhkəm olur. Gənclərə bunu mən məsləhət görərdim ki, o şeiri oxusunlar, çox maraqlıdır orada. Amma çox qəribə bir şey var, bəzən o vəfa, bəzən o fədakarlıq belə kifayət eləmir. Bəzən onlar belə insanın içində olan hissi örtbastır edə bilmir. İnsan üçün hər şey hər zaman az ola bilər. Və indi bugün biz desək ki, bu vəfa mənzilini qursa və bununla hər şey sona bitir, əlbəttə bu yanlış fikir olar. Amma əvvəlcədən bu mənzili öz üzərində qursalar, bu haradasa kömək olar. Amma ailə quranda artıq heç bir məsuliyyət daşımırlar hisslərə, ani olaraq qapılırlar. Yaxşı, indi bir məsələni deyək. Burada bir haşiyə çıxaq, qısa bir vaxtımız var. Ailə quranda biz o zaman hisslərimizə, yoxsa ağlımıza üstünlük verməliyik? Mən həmişə hisslər tərəfdarıyam. Mən çünki həm psixologam, həm ruhla bağlıyam, əhval ruhu ilə. No, ağıl ümumiyyətlə elə bir keyfiyyətdir ki, hər yerdə layiqincə hörməti var ağlın. Ağıl
bambaşqa bir şeydir. O hissləri götürsək, əlbəttə insan hisslərini hisslərində möhkəm olmalıdır özü, özlüyündə. Əgər hissləri tam şəkildə möhkəmdirsə, hisslərinə, eminli hisslərinə yaşamalıdır. Mən hisslərlə yaşamalıdır. Aydın, günəyində sualını deməyə, günəyə hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı işləyin. Mən doktorumuza, psixologumuza belə bir sualım var idi. Özüm yeni təzə ailə qurmuşam. Amma özümdə belə, deyim, əslində arzuladığım bir ailəyə gəlin gəlmişəm. Yəni, həyat yoldaşımdır, ürəyimcədir. Amma özümü tam xoşbəxt hiss edə bilmirəm. Sanki nə isə məni sıxır, depresiv belə bir hallar yaşamış kimiyəm. Bilmirəm, amma bu nədən irəli gəlir. Şatınıza işləyirsiniz. Mən belə deyərdim, zarafat edirəm təbii ki, buyurun. İstədim, belə söhbəti yumuşaldım. Heç bir problem yoxdur da, xanım. Xeyr, heç bir problem yoxdur, amma sadəcə daxilən belə sıxıntım var. Aynen. Daha çox fikirləşirəm. Səbəbsiz sıxıntım var, yoxsa ola bilər gələcəyin narahatçılığını düşünürsünüz? Hazırsa gələcəyi daha çox fikirləşirəm deyə oradan belə sıxıntı var. Niyə gələcəyi fikirləşirəyə? Niyə indiki zamanı yaşamayıb gələcəyi düşünürsünüz? Bax, bilmirəm ki, bu nədən asılıdır. Bəlkə onu özümdə də ayırt edə bilmirəm ki, nədən asılıdır bu. Bəlkə nəyinizə axtarışındasınız, hansısa bir boşluq var, onu özünüz, özünüzə inandırmaq istəmirsiniz. Ola bilər? Ola bilərmi ki? Təxminən, amma qısa. Bəlkə də ola bilər. Gəlin belə eləyək. Bəli. Gəlin belə eləyək. Vaxtımız çoxdar alır. Artıq son 30 saniyəmiz var. Günarə xanım, bəlkə bu təzə ailə quranlara məsləhətlər və s. tövsiyələr. Bunu gələn mövzumuzu saxlayaq. Bəli. Ayrıca vaxtı geniş danışaq. Mən bilirəm, çünki prodüserimiz də qeyd edib ki, vaxtı danışmaq istəyənlər çoxdur. Təşəkkür edirəm, minnətdaram zənginizə görə. Hamınızı gələn görüşə mütləq gözləyirəm. Gələn efiri mütləq dinləyin, inşallah gələn həftə olacaq belə getsə, inanıram ki. Gələn həftə vaxtı ətraflı şəkildə danışaq. Ailə məsələləri, gənc ailələrə tövsiyələrimiz, nə kimi məsləhətlər verə bilərik və yaxud da ki, öz həyatımızdan nələri misal gətirə bilərik, yaşanmışlardan, ətrafımızda olan insanlardan nələri misal gətirə bilərik. Bəzən adi bir xırda problemləri biz şişirdik, o boyda eləyirik fil. Amma görürsən ki, insanlar o fil boyda olan problemin öhdəsindən necə rahatlıqla gələ biliblər. İnsanların xarakteri də çox təsir edir. Düşüncə tərzi, hər bir problemə görürsünüz ki, hər kəs ayrı-ayrı yanaşır. Tamamilə razıyam. Dəyərli dinləyicilərimiz, bugün bizim qonağımız 2017-ci ildə Nambavan mükafatına layiq görülmüş. Həkim psixoloq Günarə xanım Abuzərovaydı. Əlaqə nömrəsi 055-489-4077, 055-489-4077. Hər hansı bir probleminiz varsa, istər ailə problemi olsun, istər şəxsi probleminiz olsun, iş probleminiz, ətraflı şəkildə Günarə xanım müraciət edə bilərsiniz. 055-489-4077, artıq yekunlaşırıq, son 10 saniyəmiz var. Günarə xanım, buyurun. Sonda dediyim kimi, Einstein'in gözəl bir sözü var. İnsanlar nəyə nail olduğu yox və digər insanlara nə dərəcədə, nə verə biləcəyi daha çox vacibdir. Ona görə hər birimiz qarşı durma tərəfi daha çox hiss etsək, daha çox onları nəzərə alsaq, problemimiz daha az olar. Çox təşəkkür, minnətdarım mən sizə. Dəyərli dinləyicilərimiz, Alı 103 yekunlaşdı. Akşam saat 6-8 aralığında danışır, Xəzərdə eşitlərik.